İlham Məmmədov mənim şəxsi maşınımı lambarda zaloq qoyduraraq 6000 manat pul götürdürüb. Baxın, həmin hadisə may ayının 16 2019-cu ildə baş verib. May ayının 22-si günü məndən 9013 manat maşınımdan 6000 manat da məndən əlavə pul alıb. Zorla Pünhan Məmmədov Qaradağ rayonunda qəssab fəaliyyəti ilə məşğul olur. O, işi ilə əlaqədar öz maşınında bıçaq və balta gəzdirdiyini deyir. Bu halın heç bir qanunsuz tərəfi olmasa da, Qaradağ rayonu polis şöbəsinin cinayət axtarış idarəsinin rəisi İlham Məmmədovun onu qeyri-qanuni həbs etdiyini və ondan rüşvət kimi 6000 manat pul aldığını iddia edir. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. İctimai yayın vasitəsilə cənab prezident İlham Əliyevə və onun xanımı Azərbaycan vitse-prezidenti Mehriban xanım Əliyevə səslənirəm. Cənab prezident, mənim şikayətim 1 il 10 aydır mənim başıma gələn haqq hesabına, mənə olunan haqsızlıqla əlaqədardır. Cənab prezident, son ümid olaraq sizdən xahiş edirəm ki, mən 1 il 10 aydır Qaradağ rayon Cinayət Axtarış Şöbəsinin rəisi vəzifəsində çalışan İlham Məmmədov tərəfindən hüquqlarımın tapdalanması və məni fəaliyyətimlə əlaqədar maşınımdan, fəaliyyətimlə qəssab fəaliyyətinə məşğul olduğum üçün maşınımdan çıxan bıçaq balta, maşının yük yerindən çıxan bıçaq balta üçün mənə etdiyi haqsızlıq, mənə qarşı olan qanunsuzluq, mənə qarşı olan necə deyim, mənə atılan şərlə bağlıdır. Cənab prezident, mənim müraciət etmədiyim istasiya qalmayıb. Sizdən çox artıq dərəcədə xahiş edirəm. Sizin hər çıxışlarınızda dövlət qurumlarının, dövlət məmurlarının vətəndaşlara elədiyi haqsızlıq barədə mənə siqnal verin demək şüarına qoşularaq mən sizdən siqnal verirəm, cənab prezident. Baxın, bir dövlət, bax, dövlətdə dövlət məmuru hansı haqsızlığı edir? Cənab prezident, mən sizə məndən İlham Məmmədov boyutdur, yəni günahım olmadan mənim adımın ləkələnməsi, məndən alınan pulları, mənim adımın təmizlənməsi barədədir ki, mənim adımı təmizləsin, məni günahsız yerə adımı ləkələməsin və məndən aldığı pulları geri qaytarsın. Baxın, cənab prezident, mənim 1 il 10 ayda müraciət etmədiyim dövlət qurumu qalmayıb. Mən sizə də dəfələrlə müraciət etsəm də, mən çox əminliklə deyirəm ki, bu müraciətdən sizin xəbəriniz yoxdur, çünki bunları sizə yetişdirmirlər, çünki bunları sizə çatdırmırlar. 1 il 10 aydır mənim qarşılaşdığım haqsızlıq bunun ibarətdir ki, möhtərəm cənab prezident, məni öz çörəyimi qazandığım yerdə, öz çörəyimin dalınca gedərkən məni cinayətkar adı, mənə məhbus adı veriblər. Mənim maşınımdan İlham Məmmədov, Qaradağ rayon Cinayət Axtarış Şöbəsinin rəisi mənim maşınımdan mənim pulumu, mənim qızılımı, mənim şəxsi əşyalarımı oğurlayıb. Cənab prezident, bunları məndə sübut edəcək şahidlərim, cənab prezident, bunları məndə sübut edəcək dəlillərim var. Mən dəfələrlə dövlət, bütün dövlət qurumlarına müraciət etsəm də mənim işimə laqeyd yanaşaraq bir mənalı şəkildə baxmayıblar. İlham Məmmədov mənim şəxsi maşınımı lambarda zaloq qoyduraraq 6000 manat pul götürdürüb. Baxın, həmin hadisə may ayının 16 2019-cu ildə baş verib. May ayının 22-si günü məndən 9013 manat maşınımdan 6000 manat da məndən əlavə pul alıb. Zorla mənim maşınımı zaloq qoydurub lambarda, lambar sahibinin adına keçirərək mən indi hər ay öz maşınımı etibarnamə ilə idarə edirəm. Cənab prezident, sizdən xahiş edirəm. Bu məsələ ilə bağlı mən əgər sizi son ümid olaraq sizə müraciət edirəm, sizdən də mənə əgər qanunlu bir şəkildə, hüquqi bir şəkildə mənim vətəndaşlıq hüququm bərpa olunmasa, mən sizdən xahiş edirəm ailəm adından, öz adımdan. Mənim bunlar edən haqsızlığa mənim bir neçə ay bundan qabaq atam dözməyərək, yəni dünyasını dəyişdi. Bunların etdiyi haqsızlığa tək mənə yox, mənim hətta ailə üzvlərimə təsir edir. Bir neçə ay bundan qabaq mənim atam bunların etdiyi, mənə gəldiyi hədə qorxuları, bunların etdiyi haqsızlıqdan atam infarkt keçirərək dünyasını dəyişib. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm bu ictimai yayın vasitəsilə
bu məsələ ilə özünüz maraqlanıb, Cənab Prezident, bu məsələyə aydınlıq gətirəsiniz.